Herkese salam dostlar. Nəhayət bir illik həsrətdən sonra X5-i C52 aldıq. Yəni kripto yığılır, pozuldu oyunumuz, neynədi axır ki düzəldi. Aldıq maşınımızı. Yəni bir şey qərar ayında yayınlamışam. Disklərində deyməmişəm, qaldı belə. Sonra ömrüsü bəlidir, 90 Polat Alemdar 034-dəki İstanbul'un seyir ömrəsidir. Bu da Bakının seyir ömrəsi 90. Belə bir ömrə. Motorxanaya gəlmiş olacaq, motorxana necə açılır? Mən açılır, of, hər şey var burada. Radiatorun hava ventilyator necə, nə bilim. Hava filtri, su basokları, hər şey burada qoyurlar. Sonra arkası böyle bir kalon katdım içeri. O zaman yine işlemeyecek. Böyle gezmek maşını olacak. Sadece bunun aşağı niye açılmır? Bence açılmalıydı axı. Açılmadı, bilmirəm. Böyle bir düzelttim bunu da. Sonra salon, arka salon belədir. Ona ya dediğim gibi televizyosu yok. Bazen de gəlibim ben bunu. O da BMW modeli var X5'in. Ben böyle televizyon olmalıydı. Onu da ki hayatdır da. Süper salonu var. Sadece pavulon ekleri. Gələr, boşmayıblar, inşallah yanmır. Hava da soğuqlu pəncərəni bağlı. Çıxar biraz bunu ilə gezək dostlar. Yəni bu maşından sürərəm. 1-2 ay. Nə bileyim, haçan doyaram mən bundan. Sadəcə bir polis var, polisə yaxalansaq. Kriptomuzda. Bence az qalıb bir maşın almaq istəyirəm kriptoya. Orada bir Subaru var idi, onu almaq istəyirəm. Bu Subaru ala bilmirəm ki, niyə? Dün sablamamışam, pulum çatmır. Neyse onu da alarıq. Bir il bunu aldıysa, 6 ay onu alarıq. O polis geçsin. Hətta deyirəm ki, bir dənə taksiyə gireyim, polis olmasın da, hələ rahat sürək. Bu X5'in de yeni modelleri de çok beğenilmedi. Nedense ancak bunu istəyirlər. Yani bunu beğenirlər. Yani bunlar yeni modeli var idi bizde. Onu söyleyeyim. Antenalar beğenmedim damında. Biraz qayıb oldu bu. Girək taksiyə ki, rahat sürə biləyəcəm. Yani bununla bir iki video çəkəcəm. Offroad'a salmaya adamın hərfi gəlir. Bilmirəm, baxaram. Sonra belə biraz sonra gecə sürüşəcəyik şəhərdə. Bu maraqlı olan. Yəni işləmək yox, ancaq hava açıdıq, boş-boş sürmək. Yəni benzin də var. Benzin də belə çox yemirəli bir az yiyecək. Allah hündür maşında öğretmişik balaca maşınlara. Hələ biraz hündürdür bu.
Biraz sıxmaq istəyirəm, bunu yolum sesindən də çıxır. Of, müsibət. Səsi pisdir, amma sürət mənbəyi ləzzət edir. Adam mənə istəyir sıxsın. Of, 100. Bu bitki yerdə 200'e yaxın yığırsa, boş yolda neydi ya? Fren sistemi düzəltmişəm, yeniləmişəm yani. Bir də nə düzəltdim, o ne arkada var ya. Biraz sərt maşındır. Yəni gerçəkdə də həll edirlər, biraz amazat olan sərtdir bulanı. Bunu ancaq mutlu vasıtalarına, baxımlarından yığıb sürmək. Başqa ləzzət eləməz bu. Siz nə edirsiniz? Yorumlara yazın. Nerede kripto yığmışsınız? Yığa bilmişsiniz mi? Yani Azərbaycanda bir Türkiye'de bunu çok görmemişəm Allah. En çok Ruslar olur. Bana donma başladı. Donmaları koyup video muhtarım hiç olmasa. Yorumlara da yazın. Hələ bilirəm ki, bu video yaxşı izlənməyələr, nə üçün ki, bir test videosuna 500'e yaxın, 600'e yaxın izlənmə gəldi. Və bu test için. Buna daha çox izlənməyələr məncə. Görək nə olur. Biraz daha sıkıyor onu. Vay düştü soğuk. Vay. Çok sert, amazatlar çok sert ondan kullanır. Ben başına amazatın problemi var. Evet dostlar, video burada bitireceğim. Bu yeni benden bu arada. Ben dedim İslam dostumuzun videosunu burada izleyeceğim daha az yakında. İslam kardeşimize buradan salam olsun. Evet. Görüşürüz dostlar. Gelen videoda sağ olun. Hamıya salamlar az dostlar. Bugün yenə davam edirik kalsimetrə və yeni bir dənə taksi maşınımız hazırda. Bayaq taksi eləmişdim. Ona taksi edəcəyimizi demişdim. Bir gündə də o plastiklə taksi eləyəsiyəm. O da ağlımdadır. Günüşündə bir deyəm, biraz yeni şəhərdə taksi eləyək. Həmişə məsələn
Bu şəhərdə taksilik yeriyəsi də Oxçarmışam.